Etiraf etməliyik ki, bir neçə ay bundan öncə Röyanı hədəf rubrikasına çəkmək istədik. Bu bizdə alınmadı. Cəhdimiz boşa çıxdı. Amma bizə onlar deyərlər. Bəli, bəli. Bu dəfə biz Röyanı hədəf aldıq. Baxın, görün, Röya bu vəziyyətdən necə çıxdı. Onların hədəfi bu dəfə Mətanətin qonağı olan Röyanı elə veriliş arası nişan aldı. Azərbaycan filmlərinə baxırsınız. Bəli. Hansı filmlərə baxmışsınız? 7 oğul istərəm. Olmasın bu olsun. Yol əhvalatı. Toxsun obrazlarından da. Amma ən çox məndən soruşsanız ki, dəfələrcə baxıb doymadığım o yol əhvalatıdır. İndiki Azərbaycan filmlərində çox bəyənirəm. Axırıncı çox sevdiyim film aktrisan filmidir. Röya xanım özü hansı obrazda görür Azərbaycan? Məncə elə aktrisan. Ay, sizin bilirsiniz. Sağ ol. Qızım. Sağ ol. Ev yok ödesin. Kesinlikle mesut verirler olur. Stakkarsıdan verirsinler. Ev yok, ben sütten veririm. Verirsen stakkar. Siz danışın Röya xanım, vaxt az deyə. Siz kısaca Azərbaycan filmlərini hansı obrazda? Yani, yaxşı, deyim sana. Hansı obrazı oynayabilirsin? Mən Azərbaycan filmlərindən olmasın bu olsun da sen... Sənəm xalaydı da, hə? Hə, oynayaram onu. Bəlkə, hə, xala, xala. Sonra nərə onu oynayardım? Hə, sonra mən bəxt üzüyündə Firan rolunu oynayardım. Erdal. Aydın! Sən neyinədin? Ay, baxışdı. Baxım, saçmışam. Ay, ay. Çıxardın bunu buradan, çıxardın. Tez, tez, tez. Yo, yo, gəlin, gəlin, müsaadənizi alın. Burada. Gəlin, Röya xan. Ay, gəlin, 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 başa düşmür. Yoxsa bitdi. Ayş edirəm, bitdi. Qalqdıyom, bayra çıxırıq. İndi veriliş yarım çıx qalacaq sənə. Çıx üstümü düzəl. Çıx üstümü düzəldim. Həstəyində qalacaqsın burada. 3 dəqiqəmiz. Ayaqqabımı, sifətimi aldım yardım. Gözəm belə stres keçirirsən ki, qızım, sənə biraz lazımdır evdə artıfət eləmək, belə olmaz ki. Bir dənə müsaadəmizə. Canım sən, bəsdir, bəsdir. Gəl müsaadəmizə, aha. Bir söz deyirəm, bir də son söz bir söz deyim. Son söz bir söz deyim, bu onların hədəfidir. Siz düşdünüz, nə deyərdiniz onlara? Dəlisiz siz, hədəf nədir? Mən sənə deyim, mən fikirləşdiniz də xəstəsən. Mən dən söz deyim. Kənan, sən görüm, bildiyin qədər çəkəsən. Sən Azərbaycanın Allahsın. Aygün Kazımova hansı sevgilisinə ismarıcı yolladı? 7 il bir sevgi yaşadıq, çamadanlarını yığdıq və dedik, hadi, gedənə sağ ol. Onlar da birazdan.